Məşhur həkim və astroloq Michel Nostradamusun kehanətlərində 2021-ci ildə də dünyada böyük fəlakətlərin yaşanacağına işarə edilib. Nostradamusun kehanətlərindən 6-sını təqdim edirik. Rusiya bir bioloji silah hazırlayacaq. Bu silah da bir növ virus epidemiyası yaradacaq və insanları zombiyə çevirəcək. 2021-ci ildə bütün dünyaya təsir edəcək böyük bir qıtlıq yaşanacaq. Zəlzələ və epidemiyalar sürətlə artacaq. Dünya böyük bir günəş fırtınasının təsiri altında qalacaq. Texnologiya sürətlə inkişaf edəcək və beyinlərinə çip yerləşdirilmiş əsgərlər yetişdiriləcək. Amerika qitəsində 25 noyabr tarixində böyük bir zəlzələ baş verəcək.